Sarımsağın faydaları hakkında çok eşitmişsiniz. Bu metot ise onun faydasını daha da artırır. Belə ki, bir diş sarımsağı kəsib, bir hissəsini ağzınıza qoyub, udmadan ağız suyu ilə ısladaraq onun şirəsini bacardıqca soğurun. İlk az medikan aza istinadən bildirir ki, bu zaman ağız suyu və limfa ilə sarımsaqdakı elementlər qana sovurulur. Damarlar təmizlənir, damaq möhkəmlənir, bakteriyalar ölür. İlk günlər 5-10 dəqiqə edin. Daha sonra həm sarımsağı daha iri ölçüdə edin, həm də dəqiqəni uzadın. Sarımsağı bir neçə yerdən çərtin ki, suyu yaxşı çıxsın. Bu üsulun faydaları: oynaqlarda iltihab azalır, immunitetin güclənir, həzm qaydaya düşür, qurdular məhv olur, toksinlər çıxır, damarlar möhkəmlənir.